Özel günlerde en çok alınan hediyelerden biri de güllerdir. Bəs müştəriler gül alarken nelere dikkat etmelidir? Güllerin rengine, sayına ve növüne göre hansı farklar var? Bütün bunlar hakkında sujetimizde bileceksiniz. Müştəriler gül alarken nelere dikkat etmelidir? Görkəminə, hansı sifariş verdiği gülə əsasən baxır, yəni qeyd etdiyi güllər orada buketdə var mı, mövcuddur mu, mövcud deyil mi, keyfiyyətinə təbii ki olaraq və həmin gülün təravətinə əsasən fikir verirlər ki, təravətlidir mi gül, yoxsa yox. Tək-tək güllər və yaxud da ki, cüt güllər var və yaxud da ki, niçotlu güllər var. Hansı, məsələn, 2-4-6 gülləri istifadə eləmək və yaxud da ki, hazır vəziyyətdə kiməsə hədiyə etmək əslində düzgün deyil. Güllər, belə deyim, ilk tanışlıq olduğu zaman, məsələn, 1 və yaxud da ki, 3 ədəd, 5 ədəd roza yığıldığı zaman ilk görüş və yaxud da ki, ilk tanışlıq namizədinədir. Digər güllər isə 51 ədəd və yaxud da ki, 31 ədəd, 101 ədəd. O 1 ədəd misalı isə, məsələn, 101 ədəd qırmızı rozadır, 100 ədəd toplam olaraq çiçəkdir və 1 ədəd seçilirsən, əsasən sevgi, məhəbbət və yaxud da ki, bu cür yaxın istili münasibətlərə aiddir. Sarı isə çox insanlar elə bilirlər ki, ayrılıq səbəbini gətirir, yəni mənası odur, amma lakin o elə deyil. Sarı gül əslində istili, bağımlılıq, varlıq, zənginlik anlamında gəlir. Ağ güllər isə saf təmizlik anlamında gəlir. Əsasən dostamı və yaxud da ki, yaxın bir insana çox vaxt ağ güllər və yaxud da ki, özünüz bilirsiniz ki, nişan və yaxud da ki, gəlin güllərimiz ağ tonlarda daha çox üstünlük verilir. Bu isə o mənasını verir ki, saf təmizlik, yeni həyat və bu cür oxşar mənalarındadır. Buketlərin standart qiyməti deyə bir şey varmı? Amma minimal 40-45 manatdan olaraq başlayaraq hazır edə bilirik. Yenə də nümunələr göndərilir, yenə də uyğun tonlarda yığılır, tam müştərimizin istəyi olaraq. Maksimum buket 4000-5000 aralığında bizdə, yəni tünd qara bu güllər əslində təbii olaraq yetişmirlər. Yəni hal-hazırda ümumiyyətlə biz xaricdən də gətirəndə o güllər əslində təbii olmurlar. Onlara uyğun xüsusilə yaradılmış kraskalarla hazırlanır və o cür artıq ucuz satışa buraxılır.